Azərbaycanın xalq şairi, əməkdar incəsənət xadimi Qabil Allahverdioğlu İmamverdiyev 1926-cı il avqustun 12-sində Bakı şəhərində dünyayı göz açıb. Orta məktəbi başa vurduqdan sonra 1944-1948-ci illərdə Azərbaycan Dövlət Pedagoji İnstitutunun Dil və Ədəbiyyat Fakültəsində, 1954-56-cı illərdə Moskvada Maksim Qorki adına Ədəbiyyat İnstitutunun Ali Ədəbiyyat kursunda təhsil alıb. Müxtəlif illərdə yardımlı və Bakıda orta məktəb müəllimi, məzunu olduğu ali təhsil ocağında laborant, Azərbaycan Müəllimi qəzetinin şöbə müdiri, Kommunist qəzetində tərcüməçi redaktor, Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində Ədəbi Dram Verilişləri redaksiyasının məsul redaktoru, Ədəbiyyat və İncəsənət qəzetində Poeziya şöbəsinin müdiri, Azərbaycan jurnalında ədəbi işçi və baş redaktor vəzifələrində işləyib. Gəl Baharım adlı ilk şeiri 1944-cü ildə Ədəbiyyat qəzetində çap olunub. 1950-ci ildə Səhər Açılır adlı kitabı işıq üzü görüb. Mənim mavi xəzərim küləkli havalarda qoy danışsın təbiət, vətən Daş Sərnişinlər və digər kitabların müəllifidir. Şöhrət və İstiqlal ordenlərinə layiq görülən Qabil İmamverdiyev 2007-ci il aprelin 4-də vəfat edib və Fəxri Xiyabanda dəfn olunub. Duman dağı dolanar, qiyamət olar. Duman yola sallanar, müsibət olar. Müsibət oluruq biz. Şəndə yerimiz. Ümman gəmisi çayda oturar, üzməz. Çay gəmisi dağ boyda dəryaya dözməz. Dözümsüz oluruz biz. Səhv şəndə yerimiz. Muğan həsrət yağışa, buludlar səssiz. Yağış tökər talışa, hey hey gərəksiz, gərəksiz olun, səhv düşəndə yeriniz. Küt bıçaq parıldayıb, xırçıltı salıb, qılınç qında pas atıb, qında çorşalıb. Heyf, çorşalırıq biz. Səhv düşəndə yerimiz. Ağ biləklər, ağ əllər tarlada qabar. Bir qeyrətsiz yekəfər qızıl gül satar. Qeyrətsiz oluruq biz. Səhv düşəndə yerimiz. Tarım pərdələrini düzənə qurban. Yerdəyiş et birini xaric vurarsan. Xarış səslərini biz, səhv düşəndə yerimiz.